Bugün 17 noyabr tarixi ölkəmizdə Milli Dirçəliş Günü kimi qeyd olunur. 1988-ci ilin noyabrında 100 minlərlə vətəndaş Ermənistanın təxribatlarına və Sovet İttifaqının ikili siyasətinə etiraz olaraq azadlıq meydanında toplaşdı bu tarix. Həm də Azərbaycanda Milli Azadlıq Hərəkatının başlanğıcı hesab olunur. Sovet İttifaqı rəhbərliyinin ermənilərin Dağlıq Qarabağ iddiasına qərəzli mövqeyi xalqa ayağa qaldırdı. Bunları görən rəsmi Moskva Azərbaycanda ilk dəfə fövqəladə vəziyyəti elan etdi. SSR-nin müxtəlif ərazilərində dislokasiya edilmiş daxili qoşun qüvvələri meydanda yerləşdirildi. Dekabrın 3-dən 4-nə keçən gecə isə mitinq iştirakçıları oradan zorla çıxarıldı və onların bir qismi həbs edildi. O zaman xalq hərəkatı parçalansa da, millət öz arzusuna çatdı. Noyabrın 17-dən başlayan meydan hərəkatı Azad Azərbaycanın təməlini qoydu.